Bizde okuyan olmayıp. Ama atam otaydandı. Otaydandı. Anam Çelişerli. Hadi koyun ben diyeyim de senin hakkında. Ayıp değil sen özün özü böyle diyorsun. Yok hayır neden hadi onu ben diyeyim Ferda desin, obrusu desin. Ben ne diyeyim bu zaman bir şey mi? Danşa, sen sənətimdən danışa. Şov yaradırsan. Özün özü. Neydi sen bu? Yok sana göre deyirəm, deyirsən ki mənim sənətim ya. Koy biz danışaq da sənlə nə? Mən də danışacağım. Mən danışım sənlə. Bir şey bugün sabah çıxıb gedirəm, ne danışacağım? Hara geysən? Hoppalara, atamın yanına. Adı, onu indi sənlə verilik aparım. Başlanmam deyirsən, gedirəm elə geysən. Artık da her yerim ağrıyım mənim. Baksın benim. Sen benim aklım ölürdü. İnan güclə gəlmişsin. Ben elden gedirəm, baba bu elə belədir. Bir dənə şey bir sözü sizə deyim. Mən o mənim heç vaxt yadımdan çıxmaz. And olsun Allah'a. Demək, getmişik Şəkiyə, xan düzünü tanıyırsan sən. Xan yaylağı. Şəkidə olmuşsan, sən olarsan da oralı qalxdıqda. Şəkinin ən ündür. Xan yaylağı var. Demək, ölürük. Qafqaz sıra dağları göstərir. İstidən ölürük, avqust ayıdır. Baba, hamımız belə geymişik. Bizə dedilər ki, siz paltarlar falan götürün. Yəni ki, orası. Nəsə çıxırsan, çıxdıq. Palto. Qar, bir tərəf qar yağır, çiskin. Ondan sonra Qurana and olsun. İki dənə corabı üst üste ölürəm soyuqdan. Bir də baxaram ki buna. O evdə giyinən vetnamka deyirlər, nə deyirlər? Oyna, corab da geyinir, bey. Qoy, gödək köynəklə. Biz hamımız cavanlar yığışmışız tonqalı əsri. Bu inanırsınız 4 saat çəkilişdə o şəkildə gəlsə, heç bir dənə burnunu da silmədi. Heç bir dənə asqırmadı. Öldüm mən. Bir həftə mən oradan gələndən sonra yatdım. Nəyi demək istəyirəm? Canı necə maşallah. Maşallah. Canı necə bəxtdir.